İlk sözü mən çox istəyərdim verəm. Allah hayrıza hakimiyyətinizin hürmətli tədbir iştirakçılarım, bugün böyük bir tədbirdə iştirak elədiyim üçün özümü xoşbaxt hesab edirəm. Bir keçmiş hərbiçi kimi, yəni bu üç qardaşın şəhidlik zirvəsinə çatdığı bir gündür. Yəni onlar o dövrdə öz canları fəda edərək Qarabağ torpağında özlərinin şəhidlik zirvəsinə yüksəldiblər. Sizin adınızdan onların həyat yoldaşı, indi tanış oldum, həyat yoldaşı burada iştirak edirdi. Onların valideynlərinin qarşısında baş əyirəm, baş əyirik. Yəni doğrudan da belə bir ailənin bugünkü günü onların büst açılması, onların yada salınması, yəni bunun özü böyük diqqət və qayğıdır. Yəni bu da baxmayaraq ki, rayon yerli icra hakimiyyəti də bu işdə əməyi olub, digər şəxslərin də bu işdə əməyi olub, onların hamısına öz təşəkkürümü bildirirəm ki, yəni bugünkü bu tədbirin keçirilməsində, bu başa gəlməsində, yəni onlar üçün böyük bir əmək sərf elədiklər üçün onların hamısına təşəkkür edirəm və onun övladına və yaxud özü ilə söhbət elədim. Yəni bunun əməyi burada çox olub, şəxsən öz əməyi. Ona görə də sənə başını dik tutmağı, yəni atanla əmlərlə fəxr eləməyi arzulayıram ki, gələcəkdə onlar da həmişə fəxr duyasın. Çox sağ olun. Düşmənlər bizim övladlarımızı, qardaşlarımızı, atalarımızı öldürdü. Amma onlar düşünmədilər ki, həmin insanların yerində onlarla davamçıları, oğulları olacaq. Mən istəyərdim Xocalı rayon icra hakimiyyətinin nümayəndəsi bura buyursun. Sözü ona verək. Allah xeyir deyib, iman sağ olun. Xocalı rayon icra hakimiyyətinin Xəzər rayon üzrəli nümayəndəsi. Mən bir Xocalı sakini kimi, o döyüşləri görən bir insan kimi həqiqətən fəxr eləyirəm belə şəhidlərlə. Onlar elə bir zirvədədirlər ki, onlara hər bir insan çata bilmir. Biz onların qarşısında həqiqətən çox kiçiyik. Çünki şəhidlər olmasa, bizlər burada dayana bilmərik. Şəhidlər olmasa, bizim vətənimiz olmaz, torpağımız olmaz, bayrağımız olmaz. Onlar Xocalı faciəsi günü, Aslanov Xəqani Xocalı faciəsi günü, Xocalıdan vəhşicəsinə qətlə yetirilənləri, vəhşicəsinə qulağı kəsilənlər, əlləri kəsilənlər, olmazın işgəncəsi verilən insanların qarşısına çıxaraq, onları qarşılayıb, onları sağ-salamatlıqla, üç qardaş üçü də sağ-salamatlıqla onları imkan dairəsində onlarla insanları qarşılayıb, sağ-salamat gətirib təhvil vermişdilər. Onların gördükləri işlər həqiqətən də belə işlərdir, yəni belə insani işlərdir, belə qəhrəmanlıqlardır. Onları həmişə yad etmək lazımdır, şəhidləri. Allaha şükür onun övladları var, onların ardıcılları var. Bunlar Xocalıdan çıxan, Qaraqaya yaxınlığında olan əlsiz, ayaqsız insanları, qadınları, qocaları, körpələri qarşılayıb. Onlara dəstək durub, onları qarın çovğunun içindən yaralı vəziyyətdə gətirib Ağdama qərargaha təhvil vermişlər. Allah onlara rəhmət eləsin. Amin. Ruhları nurla dolsun.